Ümumilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibətilə Almanya'da beynəlxalq idman yarışı keçirilib. Barleben şəhərindəki tədbirin açılış mərasimində Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra fərqli yaş qrupları üzrə müxtəlif ölkələrin idmançıları mübarizəyə start veriblər. Onlar həvəskar boks, peşəkar boks, qılınc oynatma, qol gücü növlərində qüvvələrini sınayıblar. Bundan başqa müxtəlif əyləncəli oyunlar da təşkil edilib. Qeyd edək ki, boksçular arasında ilk qarşılaşmada azərbaycanlı gənc idmançı Bəxtiyar İskəndərzadə rəqibinə qalib gəlib. Daha sonra yarış digər boks görüşləri ilə davam edib. Qalib idmançılara kəmər və kubok təqdim olunub.